Hər vaxtınız xeyir. Sosial şəbəkələrin ümumi mənzərəsi ilə tanış olmaq istəyənlər virtual həyat efirdədir. Hər zaman ifaları, geyim tərzi, davranışları ilə göz önündə olan məşhurların görmədiyiniz tərəflərini biz axtarıb, araşdırıb, üzə çıxarıb sizə təqdim edirik. Nə artıq, nə əskik. Elə isə başlayaq. İlk görüntümüzün qəhrəmanı komediya ustası Şahan Gökbakarın Recep İvedik 5 filmini rekord qıran təqdimatından sonra aktor indi də məni təriflə deyə zəli kimi yapışıb həyat yoldaşının yaxasından. Düşmək bilmir ki, bilmir. Kocan haqqında nə düşünüyorsun? Rekor qırdı. Nə düşünüyorsun? Bir daha yanına oturmayacağımı düşünüyorum arabada. Başqa? Kocam, her arabaya bindiğimizde yapacak mıyız bunu? Söyle ya. Biraz da sen beni ölürsen. Çok takdir ettim zaten. Evet, biraz ballı ballı anlat. Son 7 saniye anlat. Seviyorum seni. Canım, ben de seni, eksik olma. Həmkarım Xəyalə İntiqam isə rejissor Pənah Eldarın tilovuna düşüb, yaxasını ondan qurtara bilmir. Gözəlliyinə görə hər dəfə izləyicilərdən xoş sözlər eşidən Xəyalə, bu dəfə rejissorun radarına tuş gələrək, səhər tezdən belə bir qarlı havada günə duzlu məzəli bir kadra istəmədən düşməklə başlayıb. Yazarsam bu dəfəki hədəfim də mən oldu be. Ay, sürüşdüm. Pənaq köməyilə. Pənaq nə olur? Çağla Şikəl və Alişanın keyfinə isə söz ola bilməz. Komfortlarına düşkün olan simalar hətta liftdə belə öz rahatlıqlarını təmin edə bilirlər. Görəndə onları Sultan Süleyman və Hürrəm Sultan zənn edər. Geç qaldıq, yalnız hadi inəlim aşağı. Basam. Çay istəmişdi, tamam. Çay gəlmə ama. Deyirlər ki, işləməklə yox, dişləməklə nə isə artırmaq olar. Amma məşhurların qazandıqları deyəsən yalnız xarici görünüşlər üçün xərclənir. Amerikalı model Gigi Hadid, Portuqaliyalı top model Sara Sampaio, Cənubi Afrikalı model Genevieve Morton, Amerikalı model Samantha Hüppes, Rusiyalı müğənni və aktrisa Victoria Dayanenko, Amerikalı model və aktrisa Kate Upton, Britaniyalı müğənni Ellie Goulding, Kanadalı model Gigi Georgios və Britaniyalı müğənni aktrisa və model Cheryl Cole bu kateqoriyaya məxsus ulduzlardır. Əhməd Mustafayevin isə sakit durun, əsim göyə xəlvətcə qulağıma söz deyir deyə şərh yazıb, paylaşdığı videoda yemək eşqi ilə alışıb yanan qızcığazın əmsi ilə diyaloğu yer alıb. Əcədi, hə? Əcədi. Bunu çəkər-çəkərməcimi çəkib yemək yəcəyib. Acmısan? Hı? Acmısan? Hı. Nə yemək yiyirsən? Nə istəyirsən? Həsmə. Heç nə istəmirsən? Acmamısan? Acmamısan. Modellərin də ki, göz süzdürmələri, qaş oynatmaları, burun dartmaları olmaya da, elə Azərbaycanlı model Aysel Manafova və Amerikalı model Black China kimi. Deyirlər ki, ac olan ölməz, gözü qaralar, susuz olan ölməz, rəngi saralar. Amma pəhrizdə olsa da gürcü xəngəlinin mədəsinə dayanmadan ötürən aşıq telinin yanaqlarına bir qızartı gəlib ki, gəl görəsən. Üstünə yumurta qır, qayğanaq pişir, bəh-bəhlə ye. Xəngəlin yaranma tarixini bilirsiniz, Teli xanım? Xəngəl bu, məsəl üçün, bu gürcü xəngəlin gürcülərə məsəl üçün məxsusdur. Aha. Atmışsan bunu hələ içini ismini bax. Ay, bəh, bəh, hən Allah. Onu bax, bax. Diyet adayıq da biz, hə, Teli xanım. Belə yemək lazımdır, bax. Can, can, sən səmiyyət və qurban olun. Belə. Məşhurların ən son paylaşımlarına xəbərdar olmaq istəyirsinizsə, həftə içi 5 gün, saatlarınız 9, 12, 15 və 20.00-ı göstərdikdə diqqətiniz ayrı ulduzda olsun. Sonda isə geyimimə görə Gəncə şəhər Nizami Gəncəvi prospekti və Cavadxan küçəsində yerləşən Aksana Qadın Geyimləri mağazasına təşəkkürümü bildirirəm. Görüşmə ümidi ilə hələlik.